Navimax sevdikləriniz daim yanınızda. Yolun hərəkət hissəsində avtomobil saxlayaraq digər nəqliyyat vasitələrinə əngəl törədən sürücülər olduqca çoxdur. Paytaxtın müxtəlif küçələrində bu qayda pozuntusu ilə qarşılaşmaq artıq adi hala çevrilib. Tətbiq olunan cərimələrə baxmayaraq yenə də hərəkət zolağını zəbt edən sürücülər yolun ümumi vəziyyətinə təsir göstərirlər. Belə avtomobil idarəçiləri arasında yol nişanlarına məhəl qoymayanlar da kifayət qədərdir. Xüsusilə avtobus nişanını görməzdən gələrək həmin zolaqla sürən yaxud dayanacaqda park edən sürücülər daha təhlükəli vəziyyət yaradırlar. Belə sürücülər çox vaxt sıxlığa düşməmək və ya bir neçə metr önə keçmək üçün avtobus zolağı ilə hərəkət edirlər. Nəticədə onlar ictimai nəqliyyat vasitəsinə maniyyə törədərək onun ikinci yaxud üçüncü zolaqda saxlamasına səbəb olur. Bu isə yolda lüzumsuz tıxacın yaranmasına gətirib çıxarır və sərnişinlərin həyatını riskə atır. Paytaxtın Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsində qeyd etdiyimiz qayda pozuntusunu törədən sürücülər görüntülənib. Avtosferazın məlumatına görə xoşa gəlməz hadisə dekabrın 12-sində saat 18:50 radələrində qeydə alınıb. Bildirilir ki, hər gün inşaatçılar metro stansiyası yaxınlığında eyni mənzərə yaranır. Görüntüdən aydın olduğu kimi avtobus zolağını parklanma zonasına çevirən sürücülər nəqliyyat vasitələrinə çətinlik yaşadır. Nəticədə onlar yolu daraldaraq tıxaca və avtobusların orta zolaqla hərəkət etməsinə səbəb olurlar. Həmçinin avtobuslar üçün nəzərdə tutulmuş dayanacaq da parking kimi istifadə edildiyi üçün ictimai nəqliyyat vasitələri ikinci zolaqda saxlamaq məcburiyyətində qalıb. Qeyd edək ki, avtobus zolağı ilə hərəkət edən yaxud nəqliyyat vasitəsini bu zolaqda park edən sürücülər 40 manat məbləğində cərimə olunur. Nərmin Əkbər, Avtosferaz.